Zərdabi küçəsindəyəm. Baxın, Instagram dostlarım. Bu binada yaşayıram, yolun qırağında, onkologiya ilə milli üzbəüz. Bu mənim maşınımdır. Maşın isə təbii ki, binanın icazəsi ilə və dediklərinə görə icazə alınıb ki, baxın, sarı xəttdə görürsünüz ki, maşınların arxasındadır. Baxın, icazəsi var ki, burada bina sakinləri maşın saxlasınlar. Təbii ki, ikinci sırada belə saxlamaq olmaz, amma bu sırada saxlamağa icazə var. Gəlirlər hər gün, artıq cərmələrimi də sizə göstərəcəm, hər gün polislər çəkirlər və hər gün mənə təbii ki cərmə gəlir. Bu nə məsələdir, bunu necə həll eləyək? Əgər icazə yoxdursa, bina bizə təbii ki hələ qaraj verməmiş, binanı təhvil verib. Bu binanın günahıdır mı, yoxsa qeyri-qanuni polislər çəkirlər? Əslində burada nə saxlama işarəsi var, baxın. Yəni, saxlamaq olmaz. İşarəsi burada yoxdur. Və sarı xəttdə xeyli aralıdan çəkilib. Yəni, binanın icazəsi var dediyinə görə ki, bizim maşınlar burada saxlaya bilər. Deyəcək ki, saxlayırlar. Hər gün bax, burada cərmə yazılır. Sabahınız xeyr. Düzdür, sabahın xeyir açılmasına imkan vermirlər. Mən balkondan da çəkirəm. Baxın, o biri tərəf 2 xətti yoldu. Bu biri tərəf 1-2-3 xətti yoldu. Və 4-cü xəttdə binanın qabağında görürsünüz, sarı xəttdən bu tərəfə qabaqda sakinlər maşınları saxlayır. Bugün də gəldilər, çəkdilər. Bu dəqiqə yenə mənə gəldi. Bax, bugün hər gün çəkirlər. Baxın, bu ümumiyyətlə maneçilik törətmir. Görürsünüz ki, bina qabağıdır. Və binanın qabağında nə znak var, nə heç nə yoxdur və xəttdə maşınların arxasındadır, baxın, diqqətlə baxın. Siz mənə deyin ki, yəni bu nə dərəcədə düzgündür, yenə də gəlib çəkdilər.